Macəvi meyvə olan mandarinin bilmədiyimiz faydaları vardır. S vitamini ilə zəngin olduğundan mandarin immunitet sistemi üçün çox faydalıdır. Həmçinin bu vitamin damarların sağlamlığını qoruyur və dərini cavanlaşdırır. Dəstək üçün videonu bəyənməyi və ən əsası da kanalımıza abunə olmağı unutmayın. Məlumat və məsləhətlərdən geri qalmamaq üçün abunə olduqdan sonra zınqrov elementinə klikləyərək bildirməri aktiv edə və yeni videolarımızda xəbərdar ola bilərsiniz. Mandarinin tərkibində salvestrol G40 adlı maddə vardır. Bu maddə bir çox xərçəng növlərinin və o cümlədən qaraciyər xərçənginin riskini azaldır. Mandarinin qabığında bu maddə xüsusilə çoxdur. Bu səbəbdən qida mütəxəssisləri mandarin qabığını atmamağı, çay kimi dəmləməyi, müxtəlif yeməklər, salat və şirniyyatlara əlavə etməyi tövsiyə edirlər. Mandarin həmçinin A vitamini ilə zəngindir. Hekimimsen.az haber verir ki, bu vitamin en güçlü antioksidantlardan biri sayılır. Organizmde giden qocalma proseslerini ləngidir. Dərinin cavanlığını ve güzelliğini koruyur, görme problemlerinin riskini azaldır. Mandarinde xolin maddesi vardır. Bu madde bitkilerde nadir hallarda rast gelinir. Xolin beynin normal fəaliyyəti ve yaxşı yaddaş için oldukça vacibdir. Mandarin həmçinin qidalı liflerle zengindir. Bu liflər bağırsaqların normal fəaliyyəti, qəbizliyin və bağırsaq xərçənginin profilaktikası üçün çox önəmlidir. Kaliumla zəngin olduğundan mandarin ürək üçün faydalıdır. Ürək əzələsini möhkəmləndirir, artıq mayeni orqanizmdən xaric edir və bununla da ürəyə düşən gücü azaldır. Mandarin yağı qiymətli kosmetik məhsuldur. Yağ dərini cavanlaşdırır, kiçik qırışları yox edir, dəridə bərpa proseslərini sürətləndirir.